Sen gelme abi ama gel buraya. Açık koy otursun orada. Lazım der onun orada. Ben de Roza Kroy. Kino da ne zeliyor? Roza Kroy. Ben. Nefçiler pazarında kerdop satır. Ağlayan şu kapıp git geç o günde. Merlimem 41 yıl durardı. Haberimiz yoktu da geçen 40 yıllığı geçirdik. Böyle camiyle. Davet elemişti. Afya fondu. 74. yılda tutaranlar ne yapsın davet elemişti. Çok adam gelmişti. Gören kimi tanıdım? Şey, o şeyde hep Facebook'ta. Ben sana huzur tapmışım. Ya, elbette koy. Ne kimden de icazı istemeyeceğim. Yok. Bilirim yok.
Thank you.
karşı heyecan var, fiyatım var ki, hiç ne diyebilirim, hamıza mühabbetimi bildiririm. Çok sağ ol deyirəm, hoş gelmişik. Ve ben Raya Bayramova'yla, 10B sınıfının, sinif nümayəndəsi olan Raya Bayramova, keçən illəri bu tədbiri hazırlaşdıranda, ərsəyə getirəndə, o kadar sevindim, dedim ki, ne yaxşı ki, bizə qismət oldu ki, biz bu keçən illəri bu tədbiri elədik, 45 illiyimizi biz keçən qeyd elədik. Ve Allah'a şükür ki, bugünkü gün de bize kısmet oldu. Ve Allah'ımdan arzu ediyorum ki, ne kadar canımız varsa, ne kadar birbirimizi görürüzse, o kadar bir yaşayalım, o kadar bir sevinelim. Öpürüm ağzınızı. Sağ olun. Sağ olun. Докатиться не дошли. Их нет, докатиться не дошли. Да, Ариф, ты уехал, я рыбик тошил. Hanımlar ve beyler, bizim əzizimiz Rəfiqə xanım, Rəfiqə xanım Rızayeva öz ürək sözlərini demək istəyir, sözü verirəm ona, buyurun. Çok sağ olun, çok teşekkür ederim. Ben 192 yıl okumuşam, 64 yıl okumuşam, dərkar etmişam. Benim için bu məktəbdə olmalı, bu məktəbin məzunluğu. Mən bilirəm ki, biz gözəl-gözəl məclislərdə yarışırıq. Toy məclislərində, xeyir məclislərində. Amma heç birimizin içində mən bunu 100% deyirəm. Çünki özüm onu hiss edirəm. Heç birimizin içində bugünkü kimi hissiyat yoxdur. Nədər deyim sizə? Qobliniyə duşu elə bilirəm ki, sizi qulaq çıxdırıq. Niyə izləmək? Bəlkə düz demirəm. Sən elə düşünürsən, güzel şov. Sən elə hissediyorsan, Allah ne plaçır, naоборот. Нет, просто я не говорю, что ностальгия, я не говорю, что мектебləri, bilirsiniz nə dəri? Bu elə bir qısa müddət gəldi keçdi ki, elə tez keçdi. Mən hiss edəmirəm ki, mən yaşdaşım. Yox, biz 18 yaşlı. Hissedəmək belə istəmirəm. Mən istəyirəm, biz hamımız özümüzü cavan hissedirəm. Hamınız sağlam olasınız. Bilirəm ki, problemsiz adam yoxdur burada. Hamının bəlkə yerində xəstəsini də qoyub gələn var. Amma gəlmişsinizsə, xəstəni qoyub gəlmişsinizsə, Allah sizi verir içəm deyirsin. Mən hamınıza təşəkkür edirəm. Sağ olun. Alınlı alqışlar. Şimdi ona cevap olarak değil, her halde gene bu üreyden olsun ki danışanda kimse mecbur elettirip danıştırabilmez. Mən etiraf edeyim ki, elə yəqin hamısı yadındadır. Elə uşaqlıqda da, maşallah, siz aktiv idiniz, biz elə pasiv idiniz. Vey, yox, qızmışlar. Ağzı bilmirəm, vey da elə idiniz. Ağzı bilmirəm, vey da elə idiniz. Yəni burada heç də değişməyib. Maşallah, maşallah. Siz aktiv idiniz, siz də aktiv idiniz. Allah həmişə də aktiv eləsin. Amin ol. Biz də çalışaq hərdən birimizdə. Mağazanı bacaralım. Evde deyəndə ki, qızlarla görüşməyə gedirəm. Yanlış ağlamayın. Uşaqlarla, qızlarla görüşməyə gedirəm. Ağlama da bir az təsdiq edəcək. Onda da evdə elə eyni söhbət. Biraz zarafat bir yana. Arada ki, böyük fasilə olur. Bu fasilədən sonra böyük bir qəhrəmanlıq göstərir. Amin.
Neye göre biz görüşmüyoruz? Ha? Biz özür sual vermişiz o pasifli bir yana, biraz inertli, o etaletli bir yana. Korkurduk ki birbirimizi görüp korkacağız. Allah'a çok şükür ki neyse korkmam. Allah'a şükür. Halbuki birbirimizi gören gibi tanımışım. Yani hiç ne değişmiyor. O evde diyende de ki kızlarla görüşmeye yediren biz yalan danışmamışız. Bir daha. Ben çok şakam ki. Korkurdu ki koymazlar seni görüşe. Cavan olanda. Neydi koyumlar? Belki. Yok bizde öyle problem oldu. Bize gelenler var mıydı? Bizde öyle problem oldu. Ben bu vadeleri içiren bahsiz kızlarını sağladım. İcazı özler, incime söz, hele babun oğlanlarını sağladım. Allah hamzun canı sağladı. Cavan oğlanlarınıza. Ben rüşveti burada mübalağası, komplimentçi zaten. Bak, maşallah cavan oğlanlarını sağladı. Cavan kızlarını sağladı. Allah'a çok şükür. Bu iller ərzində hiç değişmemiş. Uzun iller hiç değişmiyor. Həmişə bak belə cavan, gözəl, təravətli, üzü gülər, ürəyi gülər. Allah sizin hamınıza ailə xoşbəxtliyi, balalarınızın, nəvələrinizin xoşbəxtliyi qismət eləsin. Allah bizə də imkan versin. Gec-gec də olsa, indi mən qızlarla bir görüşə çıxabilirim, görüşə. Sağ olun, siz sağ olun. Məndən qabaq o belə yaxşı sözlərdir də, mən ürək çətinliyi çəkirəm. Sən bunu, özünüz bilirsiniz, Sovet hökumətində ordudan Rus deyirlər hər iki tarzında. Ona görə biraz məcbur. Yarı-yarı. Sonuçdur. Hər çarşı əvvəlində də danışır. Mən çoxşadam. Doğrudan çoxşadam, hamınızı görməyəm. Allah da bizə qismət eləsin. Bundan sonra da siz görüşürüz. Hamıya can sağlık. Uzun ömür. Əsliqər, mən sənədən ki, insan ailədə xoşbaxt olur. Əgər insan ailədə xoşbaxt olur, ben, o nəsə həyatda necə deyərəm? Nail olur. Nail olur. Arzu edirəm ki, bizim mallar da, nəvələr də, onlar da xoşbaxt olsun. Amin. Amin. Hamınıza can sağlık. Çok sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Arif sağ ol. Yaxşı. Bir daha gel. Bir daha gel. Hayır. Gel, gel, gel. Öyle işiniz olmaz. Hanımlar ve beyler, benim əzizlərim, bizim səhiyyənin nümayəndəsi Yaxacalı Qalac Adin Stalpov Naşo Zdravoxranin Rahim əlimiyə söz verilir, buyurun. Doktor, buyurun. 15 yılın nümayəndəsi. Ben birinci yine de Tamil'le çok sağ ol diyeceğim çünkü
İdeyi ondan geldi. İdeyi ondan geldi ve geçen yıl doğrudan da o kadar böyle yanımızda da hiç onda yemek de yemedik. Hiç kız yemek, hiç öyle bir şey yanına düşmüş. Ya, o kadar böyle gerbe hisler geçirdik, yaşayırdık. Yani öyle geldi ki hayatımızın en güzel, en temiz, en samimi illeriyle mektup günleri olur. Hele hayatın hiçbir çetinliğini, hiçbir pisliğini görmemiştik. Ve güzel mektebimiz var idi. Güzel müəllimlərimiz var idi. Güzel sizin kimi dostlarımız var idi. İndi yaşlaşmışım. Amma həmişə məktəb illəri mahnısı gələndə, mən elə orta məktəbdə oxuyuram. Bütün məktəbin həyəti, siniflər, o koridorda yadınızdadırsa gəzir deyə. Necə gəzər məktəb? Heç bir, mən elə gəl ki, heç bir ikinci məktəb bizim məktəbə çatmazdı. Doğrudan da gözəl məktəb qurmuşuq və 7 əməkdar müəllimimiz var idi və həmişə fəxri idi ki, bizim müəllimlərimiz doğrudan da çox savadlı idi. Məktəbimiz ordenli idi, ordenli məktəb idi. Hər birimizdə xaricdən qonaqlar var idi. Amma mənə gəlir ki, biz də doğrudu. Biz də o müəllimlərə, nə deyim, layiqli şagird. Allah onlara qəlbindən rəhmət eləsin. Yəni, vallahi ürəyimdə sözü bu qədər çoxdur, həyəcanlanmışam. Deyir, hamısını deyir, hamısını deyir, kulaqsını deyir. Həm müəllimləri yad eləyək, həm məktəbi yad eləyək. Bizdə bir arzum var. Məktəb illəri oxuyanda, mən bilirəm, o məktəbdə oxuyuram. Tələbələr, tələbəli illəri oxuyanda elə bilirəm tələbəyə. Həkim qız oxuyanda. Ne güzel. Özür dilerim. Şöyle de yazdım. Yani sizin hamınız böyle bir işini keçindirsiniz. Ben de gel ki bir tane Eldar Mərhum'la xayiş edeyim, bir tane mezunla xayiş ne güzel. Özümüz ki olsun. Yani ben Rami'ye çok sağ ol deyirəm ki, bu illeri gelmişiz. Geçen de biraz yıldan ediyorum. 5 nəfər idi. Bu il 60 ardı ilə gələn mən qaz çox olmuşmuş. Doğrudan da indi biz institutla hər il yığışırıq. O qədər güzel xoş olur ki. Amma hər halda məktəb öz təəssüratları var. Öz gözəlliyi var, öz təmizliyi var. Nəsə, Allah bizə qismət eləsin, bir də görüşürük. O kadar bize o kadar bizim için azizdi ki kimi görürüm soruşanda ki 190 elə bilirəm ki en yakın adamımı görürüm. Tələbə deyil, elə bilirəm mənim bir 40 yaş fərqi var da soruşmuşam haradansan deyib 190. Şu ona başqa bir. İndi sıraların arasında geçirəm bu köçürdür, o köçürdür qoymuram, bu köçürdür. Yaxınlaşan deyib mənim 190 deyirəm köçürdür. Köçürdür, 190 o dərəcədə bizə qəddəsdir. Həmişə çalışırım, hesab edirəm ki, məktəbə borcluyuq savadımıza görə. Biz savadlıyıq. Kemal Abdullah bir söz var, deyir, harada ağıllı adam görürsən, soruşursan, hansı məktəb deyir 190. Ona görə, mən 190'da iki dəfə tədbir keçirmişəm. Və məktəbə, elə bilirəm, məktəb qarşısında borcum var. Heç bir məktəbdə gedib tədbir keçirmirəm. Ancaq 190 nömrəli məktəbdə keçirdirəm ki, elə bir onun mənə verdiyi savadı, onu bir damlasını da olsa qaytarmaq istəyirəm. O 190 adı bizim üçün müqəddəsdir. Və hamımıza bir tövsiyə istəyərdim, deyəm ki, gəlin 365 günün bir gününü özümüzə həsr eləyək. İldə bir dəfə belə görüşək. Cavanlaşaq, uşaqlaşaq. Niyə bir dəfə, iki dəfə, üç dəfə? Yani mübaliğəsiz deyirəm. Mən bu gün bura gələndə elə fikirləşdim ki, o paltarım olsaydı, məktəbi qutaran paltarım, elə bir paltarı giyinərdim ki, bu son neçə ildə giymişdik. Mən bu gün elə bildim ki, biz bu günləri məzunlar gecəsində 17 yaşında, 16 yaşında uşaq var. Kızıma giydirdim. Saplamışdım. Mən giyinərdim. Bu paltarı giyinərdim. Giyinərdim, o son neçə ildə paltarım var. Allah qoşa gələn. Geyinib gəlmək. Yox, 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 yox. Geyinib gəlmək. Bir ay qabaqdan. Amma xəbərlik kimdir? Neçə yaxşı. 10 yıl. Mən də bilmədim. Mən də bilmədim.
Allah şükür, hepsine bakarız. Ha, ne yaxşı, yeriyeyim. Yaxşı, üçüncü seçim. Ne yaxşı, verelim. Bizde de bu, ha, bu ne yaxşı? Yok, siz de var. Aa, bir kutu ya, bakalım. Bizde de var, hep şey yapmış. Bu neçinci sınıftın? Safura müəllimə. Olmazsa böyle, bu da Zəhranın müəllimə. Üçün? Arif bardaş qurudu. Bende var. Bende de var. Bardaş qurudu. Ayaqları. Arif. Ay ay. Mənim şeyə burada oturmuşam ya burada. Arifin bir tane şəkli var, ayaqları belə. Mənimlərim. Var, bu şəkil məndə var. Aşağıda bile ağla bir şeklim var. Gör bunu da. Nereye gönderen süt? Kim istiyorsun? Bu benim. Ne yapıyorsun? Zaten burada yok. Bu da benim. Atlışlık kadar. Ey Allah, ey Allah. Hiçbir yapacağım yok. Burada değil, yoksa yok. Görün bana. Abrabotka fotoğrafı. Sen ne dedin ya? Öyle mi diyeyim? Sonra yağmur. Sen de bırak. Yağmur gitmir. Sen kırağdasın. Onlar düşür bir başı Facebook'a. Sonra kaydım abi yok. Hadi kendin. Röşüm sen adın neyi? Yoldaşlar gelin. Birinle işin birinle. Röşüm sen adın. Bakarım. O da esmiyor. O Gülzade Tanir. Ya bu oğlan kimdi? O Aleşmer. Aleşmer kimdi? Aser. Bu benim. Seyir, Seyir, Zerife. Seher bak. Onun adı yanından çıktı düzdü. Rehliyle. Şer, Tahir. İrade sen. Yok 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 ya bu da ver ver. Geçense. Bu şekilde de var. Bu da var. Yeah.
Hürmetli hanımlar ve beyler, söz vermek istiyorum. Yaradım elime, eleşkarı bu ya. Buyur. Yok, tanımadım. Tanımadım. Buyurun. Benim en çok şadam ki bu yönü buraya yaşamışım. Sırtta bana iki hafta bundan kabahtan geledi. Bizim mütle gelerek biz bir yerde yönetmeyelim. Biz sizi okumuşum. Onu da gösterilen gelin. Hindi hiç oyuna bir yerde. Kızına da benim adımı koyuyor. Birinci sınıftan biz bir yerde. 14 gün ərzində elə bir ki, mən təzədən məktəbə 190'a gedirəm. O uşaqlar gözünün qabağına gəlir. Bu təsirat da bu 14 günü mən yaşadım. Bugün el gözləyirik ki, baxın, adam doğrudan görürüm, tanımıram, sonra yada düşür hamısı. Çox sevinirəm ki, belə bir gün təşkil edib, təşkilatçımıza çox sağ ol deyirəm. Çox sağ olun. Ya, bildir, mən bilməmişəm. Mən xoş deyirəm belə. Qabul üçün gələrdim. İndi bizim 190'ın, mən necə deyim, təxrimizdir. Bütün bu məzunları, hamısı təxrimizdir ki, hamı... heç kim müəllimlərin, direktorun başını aşağı eləmədi. Hamısı onu yüksək elədi. İndi görüşürük. İndi bugün mən özüm 63 yaşında yox. 18 yaşında hiss edirəm. 12 yaşında da yox, 18 yaşında. Ha, qaçırdılar ha. Aldı da. Ona görə arzum budur ki, bugün tək bugün yox, başqa günlərdə. Hər il belə yoxşa görüşək. Necədir, şad olun. Mən çox şad oldum. Belə hamının Mütləq. İndi bir-birinə telefonu götürək, danışaq, hamımız birləşək, yəni görüşək. Çox yaxşı bir təşəkkürsüdür. Ənənə. Sevdə müəlliməyə zəng edin, Allah qoysa. Hər ayında deyin ki, mayın neçəsində görüşürük. Uşaq özünü zəng edin, inşallah. Qabaq, fevralın ikisində gedirdik. Hə, o məktəbə gedirdik qabaq. O soyuq olur da, fevralda yarışmayaq. Bu yaxşıdır. Bu yaxşıdır. İndi gələn dəfə yenə görüşək inşallah. Çox sağ olun. Bu kuvayla. Hep mektebi bildiriyor şurada. Ne oldu? Ha indi ne oldu? Ben bu boyda yük yapardım şeyimde. Sana ne oldu?
səfalaca telefon tutmuşsa əlində. Bir yaparam. Bir yaparam. Sərəmin qramlı telefon tutmuşsa əlində. İnsanları seçmək lazımdır. O həmişə var. Rıza Kuluyev nasıl bir dönem? Bir dönem. Bir dönem. Sen girmeyen dostlarımın siyasına. Tolga Rıza Kuluyev. Ne bileyim ne. İlk kişilerden görüp sallam necesiz. Ben dostluğundan da bak. 10 dakika dostu 10 dakika. Evvel Gül göndermişim. Gül diyen bir günün şeklini. Sonra 190 mektep düneni. Onun sıltasını göndermişim. 15 dakikalık bir dönem. Başkasına göndermiş, sen neye göndermem misin? Yok, çok iyi specialist. Bu sayede specialist bana. Yakışık, burada işlesin. Yok, işte işlemek meselesi de öyle. Ne de kordu? Kordu da. Niye? Evet, kalmışta. Thank you.
Thank you.
190 deyəndə mən həmişə o muska ayağı səsi yığışdı. 15 deyəndə, 190 deyəndə mən o internetdə saytlara da baxıram. Əvvəl indi Facebookdadır, əvvəl bakurda olur belə bir sayt. Mən həmişə bu 190 görəndə mən o saytlara girirəm. Yəni ki, oraya üzvü olduram, giriş edirəm. Yaşlı bir atalar misallar bizdə, bir ot kökü üstə bitər. Biz hamımız bu günləri burada yığılan uşaqlar 190 nömrəli məktəbin kökü üstündə bitmişik. Biz onun mezləri, otlarıyıq bu günləri. Yəni yaşlı mənada. 190 nömrəli məktəb olmasaydı, gəldim. Biz əgər orada oxumasaydı, bəlkə də bu günləri başqa adamlar yığılardılar. Amma bəni götürüb bizim işimiz ki, bu günləri bizim üstümüzə düşüb bu. Yəni ki, burada 190-ın 69-cu ilin məzunlarının bir dəqiqə toplanışıdır. Bu da hərə belə deyil. Bizim hamımızın həm bu məktəbdə oxumağımız, bizim bugünkü bugün burada məclisdə toplaşmağımız, bizim bugün bu məclisdə, bəni baxıram, hamımız Allah'a şükür, qurban Allah, hamımız tərbiyəli adamlarıq. Tərbiyə elmənə gəlməyib bizdə. Tərbiyə gəlib, üç dəfədə bizim öz ailələrimizdən gəlib. Bizim 190'da böyle bir şey vardı. Ben başka mektedilerden diyebilirim ona ama onu diyebilirim ki bizim mektedilerde böyle bir adet edene vardı ki adeta sinif uşağlarının valideynler de birbirine çok yaşı münasip etti. Bəli. Mesela benim ad günümde, mesela ben 190'da 11 adı, 1B'de okuyordum, 2B, 3B'de böyle arda ben 7-7 şekillerdi artık. Yani uşağımın mektedilerde okuduğum vaxtlarda Eldar Rasulov ailəsi, məsələn, Qeybullah idi, İlhamın atası idi, Mirzəyev Tarih üstündə məni oxuyur orada, bizim də oxuyur, Şahin məni, o da, yəni çox uşaqlar, məsələn, valideynlərdir, məsələn, mənim ad günündə yığılırdı, bizimkilər, məsələn, yığılırdılar ki, obusun uşaqlar ad günündə. Bax, bu da, deyəm ki, biz bu tədbirdə məhz bana dönüb oluşayım. Yəni, ilk növbədə bizim tərbiyəmiz gəlir hamısı evimizdən, evimizdəki olan ömrümüzdür. İkincisi ki, məktəb bizə çox şey verir. Məktəb bizə elə şey verir ki, bax bu günlər, bax bu toplaşmağımız, hamımızın üstə bir dənə möhür var, 190. Bax, həmin 190 möhür var, bizə bu gün bura toplayıb. Gəlin, o məktəbimizin müəllimləri, məktəbimizin adı, şərəfi, onunla bərabər bizim valideynlər olan sağlıqla, deməkləri biz qaldıralım ki, Allah Teala doğrudan bizi xoşbaxt edir ki, biz hamımız müəyyən bir dövrdə bir vaxt yaşayırıq. Mən bayaqlar bir dənə şey dedim uşaqlara. Dedim ki, bizimsiniz, burada bu günlərə hamısı eyni yaşıqdırlar. Çünki hamımız eyni vaxtda bir sinifdə olmuşuq. Bir sinifə də gedən üçün hamısı eyni yaşda olmuşlar. Yəni biz hamımız, qurbanım Allah, hamısı cavan uşaqlar. Mən baxıram, çox uzadasın, görürüm, tanrıram. Sonra oturum, baxıram, mən fərbisə baxıram, mən Mən fərzini başa düşmürəm mən. Mən yanıma gəl fərzini, məsələn, cavanın vaxtı, məsələn, məktəb doktorun vaxtı. Batı Osama Ərəkbərdir, Batı Apostin, Amor, məsələn, Zəkin. Mən bu uşaq qızlar da eləcək. Arada güzgüyə də bax. Mən qərdəşini oturdum, yoldaşdım, amma gözlə sağdan gəlir ki, məni uşaqıyım. Mən şoxunu mən tanıyıram, görürəm, mən şoxbusu, mən indi baxıram sizə, mən gözümü qabağını gəlsin məktəb var, yaşlarım. Mən arıqdırıq, mən Yəni, əksəriyyətimiz hamımız arıq uşaqlardır. Mən kəşməyəcəm. Birbaşa gedir YouTube-a. Gəlib keçər qız aparmaq. Vecmə də dövür. Biraz bir şey Biraz da çox görüşək. Hamımızın sağlığı. Ha, gözümü çıxartdım barmaqlarımla. Ha, indi nə istəyirsən dinə? İndi? Ancaq şey, ekrana necə deyərlər? Nə desəm, bura gedəcək. Bura gedəcək. Onlar ikilmirlər. Nə
Ben o kadar çok sevinirim ki. Ben sevdiğim dedim ki sevdim. Ben bugün günü kadar sevirsiniz. Ben kendimi çok cavanlaşırım. Tüm problemlerim yok olur. Özümü tamam başka bir şey sevdiğim. Ancak biraz öyle bir vaziyette de olabilirdi ki bu iş başlayabilirdi. Belki sebepler oldu. Kamilla Hanım'a göre hekim olamaz. Buna göre mutlu mu? Allah kimi olsun dedi ki yok, hiç yok olmadı. Ona göre de bak, bireyi yapalım. O kadar hamızı bağırmasa Çok. Gelene söz sapmadım işte, koyun geliyorum. Bir dakika, 6 saniye. Sağ olun. Görsen. Eyvallah. Hamızlar. Gelen eli yok. Ben arzu ederim ki Allah'ımız hele bu yıl görsek. İnşallah. Hele de olacak inşallah. Sabah söz değil. Sabah. Sabah yalan diyelim. Sabah yok. Onda bugün. Bugün. Yok, bugün sabah yok. Bir haftadan sonra, ya bir haftanın içinde. Ben sizi davet edeyim. Ben bugün dedim, bir haftanın içinde davet edeyim. Yapşı, Allah övümüze. Allah Bağlayıram bunu.